Əziz MİQ və sertifikasiya imtahanına hazırlaşanlar, indi kurikulumdan sizin üçün təhsilin formaları başlığı adı altında verilən bu hissəni izah etmək istəyirəm. İlk öncə, ümumiyyətlə, bu Azərbaycan Respublikası Konstitusiyası 1995-ci il 12 noyabr qəbul edilib. Burada maddə 42-də təhsil hüququ var. Bilirsiniz, hər bir vətəndaşın qeyd olunur ki, təhsil almaq hüququ vardır və dövlət pulsuz icbari ümumi təhsil almaq hüququnu təmin edir. Bu deməkdir ki, yəni ümumiyyətlə icbari təhsil 9 illikdir. Yəni 9 il ümumi təhsil almaq hüququmuz var. Bu yəni icbaridir, yəni məcburidir. 10-11-ci sinif isə bizim istəyimizdən asılıdır. Və təhsil sisteminə dövlət tərəfindən nəzarət edilir və maddi vəziyyətindən asılı olmayaraq istedadlı şəxslərin təhsili davam etdirməsinə demək olar ki, dövlət zəmanət verir və dövlət minimum təhsil standartlarını müəyyən edir. Yəni maddi vəziyyətindən asılı olmayaraq, məsələn, fərqi yoxdur da. Ümumiyyətlə, məsələn, bilirsiniz ki, dərsliklər pulsuz verilir. Dövlət tərəfindən istər olsa maddi tədris bazası, dövlət tərəfindən dərsliklər, elektron avadanlıqlar, elektron lövhələr, digər lövhələr hamısı dövlət tərəfindən verilir. Burada qeyd olunur ki, təhsil haqqında qanunda Azərbaycan Respublikası qanunu seçmələr təhsilin formaları. Biz ümumiyyətlə təhsilin formaları ilə təhsil alma formalarını qarışdırmamalıyıq. Təhsilin formaları, Azərbaycan Respublikasında təhsilin formaları hansılardır? Formal təhsil, qeyri-formal təhsil, bir də ki, informal təhsil. Formal təhsil dövlət təhsil sənədinin verilməsi ilə başa çatan təhsil formasıdır. Yəni bu nə deməkdir? Məsələn, biz 9 illik demək olar ki, ümumi orta təhsili başa vururuq, 9 illik atestat alırıq. Və yaxud tam orta təhsil, belə deyək də, bunu başa vururuq və beləliklə artıq 11 illik atestat alırıq. Və yaxud məsələn, bakalavriat, məsələn, səviyyəsində təhsil alırıq, dövlət bizə diplom verir. Və yaxud magistratura səviyyəsində təhsil alırıq, magistr diplomu almış oluruq. Yəni bu formal təhsildir. Hansı ki, burada sənəd verilir və dövlət tərəfindən bu sənəd verilir. Bir də var qeyri-formal təhsil. Qeyri-formal təhsil isə, məsələn, biz müxtəlif özəl kurslara gedirik, dərnəklərə gedirik və yaxud fərdi məşğələlərə gedirik, oradan sertifikat əldə edirik. Bu isə olur qeyri-formal təhsil. Məsələn, tutaq biz özəl kursda oxuyuruq, orada bilik və bacarığımıza görə, belə deyək də, fərqləndiyimiz üçün bizə hər hansı bir sertifikat verilir, diplom verilir. Bu özəl təhsilin, yəni belə deyək də, özəl təhsil müəssisəsinin bizə verdiyi bir diplomdur, sertifikatdır. Amma dövlət tərəfindən bu tanınmır. Yəni biz bunu özəl kurslarda, dərnəklərdə almış oluruq. Və təhsili də məsələn biz öz elmimizi inkişaf elətdirmək üçün tutaq deyək ki, müxtəlif kurslarda bizə təlim keçirilir, fərdi məşğələlərə gedirik, öz ixtisasımızla bağlı olan o biliklərimizi, bacarıqlarımızı biraz da artırmaq üçün. Bu qeyri-formal təhsildir. Bir də ki, var informal təhsil. İnformal təhsil özünü təhsil yolu ilə biliklərə yiyələnmənin formasıdır. Yəni, məsələn, biz müstəqil şəkildə özümüz hazırlaşırıq. Tutaq, evdə, məsələn, biz tarix fənnindən, riyaziyyat fənnindən özümüz hazırlaşırıq. Kompüter vasitəsilə, planşet vasitəsilə və s. avadanlıqlar vasitəsilə və yaxud dərsliklər vasitəsilə, test bankları vasitəsilə biz özümüz hazırlaşırıq, öz elmimizi inkişaf etdiririk. Özümüz öz ixtisasımızı belə deyək də möhkəmləndiririk. Bu informal təhsildir. Yəni özünü təhsil, özümüz müstəqil şəkildə hazırlaşırıq. Və formal təhsilin təşkili qaydaları müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilir. Bu o deməkdir ki, məsələn, hər hansı bir kənddə məktəb var və yaxud da rayonda, şəhərdə məktəb var. Bunun təşkili müvafiq icra hakimiyyəti. İcra hakimiyyəti orqanı deyəndə burada rayonların icra hakimiyyəti başçısı nəzərdə tutulmur. Yəni icra hakimiyyəti idarəsi nəzərdə tutulmur. Burada formal o təhsillə bağlı olan icra hakimiyyəti orqanı, yəni hansı ki Azərbaycan Respublikasının, yəni Elm və Təhsil Nazirliyinin bilirsiniz, rayonlarda, şəhərlərdə müxtəlif sektorlar var. Təhsil
təhsil sektorları. Hansı ki, həmin o belə deyək də, tutaq təhsil sektoru idarəsini və yaxud regional təhsil idarəsini nəzərdə tutur. Yəni bu formal təhsilin təşkili qaydaları hansı ki, onun belə deyək də, məsələn tutaq Elm və Təhsil Nazirliyinə və onun tabeliyində olan dövlət qurumlarını nəzərdə tutur. Bu tip video dərslərimizi izləmək istəyirsinizsə, dərslərimizi bəyənin. Diqqətinizə görə çox sağ olun.